Ruslar dron və dəniz raketlərindən istifadə etməklə Ukraynaya birgə hücum hazırlaya bilər. Bunu Ukrayna Silahlı Qüvvələrinin Canıb Birləşmiş Komandalığının sözçüsü Natalya Guminyuk deyib. Düşmən davamlı olaraq reaktiv yalim atəş sistemlərini hərəkətə gətirir. İndi üçü gündəmdədir. Biri su üstü, ikisi su altı. Bu düşmənin yenidən müxtəlif sursatların qarışıq növündən pilotsuz təyyarə hücumu ilə raket hücumuna qarışdıraraq məkirli hücuma hazırlaşdığını göstərir deyə sözçü qeyd edib.